Bu dövr intuisiyanızın zəqlaqasını, onun ipucları sayəsində siz hansısa vacib məqsədə nail ola biləcəksiniz. Maliyyə məsələləri uğurla həll olunacaq, sərfəli sövdələşmə bağlamaq, gəlirləri xeyl artırmaq şansı yaranacaq. Təcrübə sizə başqalarının gücə çatmayan iş tapşırıqlarının öhdəsindən tez gəlməyə kömək edəcək. Xoş görüşlər ola bilər. Əvəllər haqqında çox yaxşı sözlər eşitdiyiniz bir insanla ünsiyyət qurmaq fürsətindən məmnun qalacaqsınız. Dostlaşmağınız və ya bir növ ortaq layihə üzərində işləməyə qərar verməyiniz mümkündür. Çox sevinəcəyiniz romantik sürprizlər mümkündür. Yığılmış işlərlə məşğul olun. Çoxdan həll edilməli olan məsələlərə qayıdın. Bu gün bunun öhdəsindən gəlmək asan olacaq və uzun müddətdir təxirə saldığınız işi yerinə yetirdikdə özünüzü daha yaxşı hiss edəcəksiniz. Lazım gələrsə qohumlar həvəslə kömək edəcəklər və bundan əlavə çox darıxdırıcı görünən işi birlikdə görmək daha əyləncəli olacaq. Gün çoxlu xoş sürprizlər, o cümlədən romantik sürprizlər gətirəcək. Həm köhnə, həm də yeni tanışlar sizi razısalmağın yolunu tapacaqlar. Siz də borçlu qalmayacaqsınız və ətrafınızdakı hər kəsi sevindirməyə çalışacaqsınız. Gün çox yaxşı başlamaya bilər, amma vəziyyət tezliklə yaxşılığa doğru dəyişəcək. Səhər vacib məsələləri müzakirə etməmək daha yaxşıdır və xüsusilə ciddi məsələlər üçün bu dövr çox da elverişli olmayacaq. Gecənizi toplamaq üçün özünüzə bir az vaxt verin. Günün ikinci yarısı yaxşı keçəcək. İşgüzar danışıqlar, şəxsi görüşlər və mürəkkəb problemlərin həlli üçün uyğun zamandır. Bir anda bir neçə problem haqqında düşünməli ola bilərsiniz, amma heç nəyi unutmayacaq və ya qarışıq salmayacaqsınız. Üzərinə götürdüyünüz hər işin öftəsindən mükəmməl gələcəksiniz. Gözlənilməz mənbələr də daxil olmaqla kiçik nağd pul daxil olmaları mümkündür. Bu gün bəzi mühüm qələbələr qazanmaq şansınız olacaq. Qətiyyətlə hərəkət edin, işləri uzun müddət təxirə salmayın. Bəzi vacib vəzifələrə nə qədər tez başlasanız, onların öhdəsindən gəlmək bir o qədər asan olacaq. Səhər tez bir zamanda faydalı olacaq bir şey öyrənəcəksiniz. Axşam saatlarında təcrübəniz məsləhət almaq üçün sizə müraciət edənlərə də fayda gətirəcək. Səfərlər yaxşı nəticələnəcək və onlara hansı məqsədlə getməyinizin heç bir əhəmiyyəti yoxdur. Uzaq qohumlarla eləcə də uzun müddət görmədiyiniz dostlarla ünsiyyətdən məmnun qalacaqsınız. Bu gün asan olmasa da məqsədinizə çatacaqsınız. Əvəllər tamamilə qeyri-mümkün görünən işləri belə görə biləcəksiniz. Qələbələriniz diqqətdən qaçmayacaq, başqaları sizə heyranlıqla baxacaqlar. Mümkündür ki, yeni dostlar tapasınız, onlarla ünsiyyət sizi sevindirəcək və sizə çox şey öyrədəcək. Başqalarına kömək etməkdən həzz alacaqsınız. Əgər ədaləti bərpa etmək və ya dünyanı yaxşılığa doğru dəyişmək lazım gələcəksə, bunu sizdən yaxşı heç kimi edə bilməz. Dəstəyini qazanmaq istədiyiniz insanlarla görüşmək və söhbət etmək üçün əla gündür. Düzgün təəssürat yaratmaq, həm söhbətləri fikirlərinizlə maraqlandırmaq, onları haqlı olduğunuzuza inandırmaq çətin olmayacaq. Burada son sözü sizin cazibədarlığınız və xarizmanız deyəcək. Yeni tanışlar çox güman ki, dərhal sizinlə dostluq etmək istəyəcəklər. Gün ərzində intuisiyanızı xüsusilə diqqətlə dinləyəcəksiniz və bu bir çox bəlalardan qaçmağınıza kömək edəcək. Vatip bilməkse də doğru ən qısa yolu tez tapmaq mümkün olacaq. Günün ikinci yarısı səyahət üçün əlverişlidir. Əkizlər gün uğurlu və asan keçəcək. Bir çox məsələləri həll etmək üçün mümkün olacaq. İntuisiyanız sizə necə davranacağınızı mütləq söyləyəcək. Biznes sferasında yaxşılığa doğru müəyyən dəyişikliklər, maraqlı iş təklifləri ola bilər. Köhnə rəqibləri məğlub etməyin və rəqabəti geridə qoymağın bir yolunu tapacaqsınız. Bu gün görləsi işlər çox olacaq, amma istirahət üçün mütləq vaxt qalacaq. Vəziyyəti dəyişmək, həssə xoş məkanı ziyarət etmək imkanı yaranacaq. Köhnə dostlar məmnuniyyətlə sizinlə yoldaşlıq edəcəklər, hər kəs üçün maraqlı olacaq. Tələsin. Bütün ən vacib, ciddi və maraqlı işlər günün birinci yarısına planlaşdırılmalıdır. Məs bu vaxt xüsusi ilə əlverişli olacaq. Yeni təşəbbüslər üçün uyğun olacaq. Əldən buraxmalı olmadığınız fürsətlər açılacaq. Kömək lazımdırsa, mütləq alacaqsınız. Sadəcə köhnə dostlara müraciət etməlisiniz. Uğurlu təsadüflər sizi maraqlı fikirlərə sövq edəcək. Yaxın gələcəklə bağlı planlarınızı kökündən dəyişmək istəməyiniz mümkündür. Bunu etsəniz, peşman olmayacaqsınız. İşlə bağlı mühüm məsələlərin həlli üçün ideal gündür. İmtina etmək istəməyəcəyiniz təkliflər olacaq. Bu gün yeni bir işə başlasanız, ilk uğurlarınızı tez bir zamanda əldə edəcəksiniz. Yarana biləcək çətinliklər sizi qorxutmayacaq. Şübhəsiz ki, hər hansı bir maneyəni dəf etmək üçün bir yol tapacaqsınız. Sevdiklərinizlə ümumi dil tapmaq həmişə asan olmayacaq. Bu gün siz həmişəkindən daha həssas olacaqsınız, hətta məsum iradələrə belə kəskin reaksiya verə bilərsiniz amma ciddi münaqişələr yaranmayacaq və günün sonunda kimi münasibətlərdə harmoniya mütləq bərpa olunacaq. Xərçəng görəlləsi çox iş var və bu sizi sevindirir. Boş yerə vaxt itirmək istəmirsiniz. Gün biznes tərəfdaşlarınız və ya işə götürənləriniz ola biləcək insanlarla görüşlər üçün münasibdir. Onlarla asanlıqla ümumi dil tapa bilərsiniz. Yaxşı olar ki, nahara qədər hər hansı maliyyə məsələsini həll edəsiniz. Bu zaman intuisiyanız xüsusi də kəskin olacaq. Onun məsləhətləri sayəsində səhv etməyəcəksiniz. Yaxınlarınıza daha çox diqqət yetirməyə çalışın. Bu gün onlar üçün xüsusilə vacibdir. Mümkündür ki, bəzi köhnə hadisələri müzakirə etmək bəzi problemlərin səbəblərini anlamağa yol açsın. İşləriniz çox olacaq. Səhərdən başlayın və müvəffəqiyyətə şübhə etməyin. Bu gün siz yeni və ya artıq tanış olan mürəkkəb problemləri həll etməkdə yaxşı nəticə göstərəcəksiniz. Pulla əlaqəli hər məsələdə intuisiyanıza güvənin, sizi məyus etməyəcək. Səhər mümkün qədər çox iş görməyə çalışın. Birincisi, sonradan diqqətinizi cəmləmək daha çətin olacaq. İkincisi, işdən yayılmaq və istirahət etmək isteyəcəksiniz və belə bir fürsət yaranacaq. Axşam dostlarla görüş, romantik bir gəliş üçün münasib vaxtdır. Hər halda yaxşı vaxt keçirəcəksiniz. Gün ərzində sakit qalmaq çətin olacaq. Vəziyyəti düzgün qiymətləndirmək, təkcə yaranan problemləri deyil, həm də qarşınızda açılacaq imkanları görmək çətin ola bilər. Yaxınlıqda sizi sevindirəcək, ruhlandıracaq və şənləndirə biləcək bir insan varsa, ona üst tutun. Pulla bağlı mühüm məsələlərin həlli arzu olunmazdır. Bunu etmək lazımdırsa, kiminlə məsləhətləşə biləcəyinizi düşünün. Ancaq istirahət və əyləncə üçün gün sadəcə mükəmməldir. Şübhəsiz ki, xoş bir əhətet tapacaqsınız və gözəl vaxt keçirəcəksiniz. Şir bəzən sakit qalmaq çətin olacaq, amma yenə də emosiyalara qapılmayacaqsınız. Təcrübə və sağlam düşüncə tələsik hərəkətlərdən çəkinməyə kömək edəcək. Sonradan peşmançılıq gətirə biləcək fikirlər söyləməkdən özünüzü saxlaya biləcəksiniz. Ənənizə həsəd aparmaq olar və ətrafınızdakı insanlar çətin işlərin öhdəsindən necə gəldiyinizi seyr edərək bunu heyran qalacaqlar. Ancaq yenə də çox işləməmək daha yaxşıdır. İstirahət bu gün mütləq sizə lazım olacaq. Maraqlı bir gəzinti və ya qısa bir səfər üçün vaxt tapa bilərsiniz. Vəziyyəti dəyişdirmək çox faydalı olacaq. Çoxlu yaxşı ideyalar olacaq. Başa düşəcəksiniz ki, dərhal onların həyata keçirilməsinə başlamalısınız, israf etməyə vaxtınız yoxdur. Bundan əlavə, yaxınlıqda sizə dəstək verməyə və planınızın həyata keçirilməsində kömək etməyə hazır olan insanlar olacaq. Yeni müttəfiqlərin ruhən sizə yaxın olduğunu anlayacaqsınız və tezliklə onlarla dostlaşacaqsınız. Gün ortadan sonra xüsusi ilə vacib bir iş planlaşdırmamaq daha yaxşıdır. Gözlənilməz görüşlər və heyranedici təsadüflər sizi ruhlandıracaq, lakin planlarınızı dəyişməyə məcbur edəcək. Gün zəngin, maraqlı, lakin daha çox yorucu olacaq. Görməli çox işiniz var və etibar edə biləcəyiniz köməkçiləri çətin ki, tez tapa biləsiniz. Şübhəsiz ki, ən ciddi məsələlərin həllində heç kimə etibar edilməməlidir. Onsuz da heç kim bunu sizdən yaxşı edə bilməz. Səhər saatlarında gözlənilməz səfərlər mümkündür. Ola bilsin ki, başqalarının səhvlərini düzəltməli, başqalarının başladığı işi başa çatdırmalı olacaqsınız. Daha sonra isə nisbətən sakit vaxt gələcək, həqiqətən maraqlı bir şey edə və tez bir zamanda uğur qazana bilərsiniz. Qız, bu gün üçün çox şey planlaşdırırsınızsa və eyni zamanda təvaşdan qaçmaq istəyirsinizsə, bunu bacaracaqsınız. Kiminsə sizə müdaxilə edəcəyindən, sizin üçün problem yaratmağa çalışacağından və ya diqqətinizi cəmləməli olduğunuz zaman diqqətinizi yayındıracağından qorxmadan sakitcə işinizə davam edə bilərsiniz. Gün bürokratik məsələlərin həlli, rəsmi sənədlərin tərtibi üçün münasibdir. Köhnə dostlarla ünsiyyətdən zövq alacaqsınız, ancaq yeni tanışlarla dərhal anlaşmaq mümkün olmayacaq. Bəzən insan haqqında düzgün təəssürat yaratmaq, ondan nə gözləyə biləcəyinizi başa düşmək çətin olacaq. İstər əvvəlcədən planlaşdırılan, istərsə də son anda qərar verilən bütün görüşlər yaxşı alınacaq. Kimisə sevindirmək istəyirsinizsə, bu gün çətin olmayacaq. Çoxlarınızda ən xoş təəssüratlar yaradacaqsınız. Ola bilər ki, kimsə ilk baxışdan sizə aşiq olsun. Son zamanlar öftəsindən gələ bilmədiyiniz problemlər haqqında düşünməyə dəyər. Bu gün siz onlara yeni bir şəkildə baxacaq və şəvik şəkildə bir həll yolu tapacaqsınız. Bəzi qızlar uzun müddətdir can atdıqları nəticəyə nail olacaqlarını anlayacaqlar. Gün kiçik anlaşılmazlıqlar olmadan tamamlanmayacaq. Ancaq xüsusi ilə narahat olmağa dəyər, çünki müsbət tendensiyaların təsiri yenə də üstünlük təşkil edəcək. Bəzi köhnə səhfləri düzəldə, həmçinin əvvəllər başladığınız işi tamamlaya bilərsiniz. Hər hansı bir çətinlik yaranarsa, köhnə dostlar sizə kömək etməkdən məmnun olacaqlar. Yaxınlarınız üçün diqqət və qayğınız bu gün xüsusi əhəmiyyət kəsb edəcək. Axşam ünsiyyət üçün xüsusilə münasibdir. Çox şey haqqında danışmaq, birlikdə gələcəklə bağlı ciddi qərarlar qəbul etmək mümkün olacaq. Tərəzi çox şey asan olacaq. Məsələlərə başqalarından tam fərqli yanaşacaq. Heç kimdən nümunə götürülməyəcək. Məqsədə doğru öz yolunuzu tapmağa çalışacaqsınız. Gün iş haqqında danışmaq üçün əlverişlidir. Həm cari işləri, həm də uzaq gələcək üçün planları müzakirə etmək faydalı olacaq. Hələ istə arxalana biləcəyiniz yeni tərəfdaşlar tapmağınız mümkündür. Köhnə dostlarınızla bağlı xəbərlərdən eləcə də sizinlə bölüşəcəkləri fikirlərdən məmnun qalacaqsınız. Səyahətlə bəzi qeyri-adi hadisələrə baş çəkməklə bağlı ümumi planların yaranması mümkündür gün yığılmış işlərin öhdəsindən gəlmək, bəzi təşkilati məsələləri həll etmək, həmçinin lazımsız işlərdən və ya sadəcə olaraq yorğunluqdan qurtulmaq üçün münasibdir. Bunun öhdəsindən gələrək özünüzü daha sərbəst hiss edəcək və yeni fəaliyyətlərə hazır olduğunuzu başa düşəcəksiniz. Sevdiklərinizlə fikir ayrılığı üçün heç bir səbəb olmayacaq, əksinə tez bir zamanda ümumi dil tapacaqsınız, ümumi planlarda asanlıqla razılaşacaqsınız və sadəcə birlikdə gözəl vaxt keçirəcəksiniz. Axşam romantik görüş üçün çox münasib zamandır. Xoş sürprizlər ehtimal olunur. Bu gün diqqətinizi işlərə cəmləmək sizin üçün həmişəkindən daha çətin ola bilər. Gələcəklə bağlı fikirlər diqqəti yayındıracaq. Sonra çoxdan baş verənlərlə bağlı xatirələr baş qaldıracaq. Ətrafınızdakı insanlar isə uzaqlaşmaq istəməyəcəklər. Onlar tez-tez suallarla sizə müraciət edəcək, məsləhətlər verəcək. Söhbət üçün getdikcə daha çox yeni mövzular tapacaqlar. Ancaq yenə də hansısa vacib işin həllinin öhdəsindən gələcəksiniz və ya hünrədir haqqında düşündüyünüz sualın cavabını tapacaqsınız. Bundan əlavə yeni ideyalar olacaq. Onların həyata keçirilə biləcəyinə tezliklə aydınlıq gələcək. Əqrəb bəzi xoşa gəlməz təsadüflər, anlaşılmazlıqlar ola bilər. Amma bu gün çətin ki, ciddi problemlər yaransın. Xırda işlərin öhdəsindən rahatlıqla gələcəksiniz və onlar əhvalınızı kirləndirməyəcək. Bu həmçarlarınız və maraqlarınızı bölüşən insanlarla ünsiyyətə ilham verəcək. Belə görüşlər sayəsində yeni ideyalarınız olacaq. Onları tez bir zamanda həyata keçirmək isteyəcəksiniz. Gün maliyyə baxımından uğurlu olacaq. Gözlənilməz mənbələrdən pul daxil olmaları mümkündür. Ola bilsin ki, bəzi köhnə və unudulmuş borclar sizə qaytarılsın. Günorta saatları alış-veriş üçün əlverişlidir. Bu gün ətrafınızdakı insanlar sizi xüsusi ilə diqqətlə dinləyəcək və hətta dediklərinizi çox vaxt yerinə yetirəcəklər. Kiməsə məsləhət verməzdən əvvəl 2 dəfə düşünün, kiminsə onları səx başa düşməsi riski var və sonra öz səhvlərinə görə məsuliyyəti sizin üzərinizə atmağa çalışa bilərlər. Günün qalan hissəsi yaxşıdır. Çox iş görməyəcəksiniz. Bu o deməkdir ki, istirahət və xoş inisiyyət, məsələn, darıxdığınız insanlarla görüşmək üçün vaxtınız olacaq uğurlu təsadüflər sizə bəzi uzunmüddətli məqsədlərə çatmağa, uzunmüddətli planlaşdırılan işləri həyata keçirməyə kömək edəcək. İş haqqında danışmaq, gələcək üçün peşəkar planları müzakirə etmək üçün əlverişli gündür. Yardımları sayəsində ən cəsarətli ideyalarınızı həyata keçirə biləcəyiniz insanlarla yanaşı, köməkçilər də tapa bilərsiniz. Adətən tələbkar, başqalarından çox şey gözləyən, yalnız başqalarının çatışmazlıqlarına diqqət yetirən insanlarda da xoş təəssürat yaratmaq asan olacaq. Gün həm də səyahət üçün əlverişlidir. Bəzi qeyri-adi yerləri ziyarət etmək, əvvəllər haqqında çox eşitdiyiniz məkanları görmək şansınız olacaq. Yol boyu qeyri-adi görüşlər, dostluq və ya romantik hekayənin başlayə biləcəyi tanışlıqlar istisna edilmir. Oxatan biznesdə təşəbbüsü ələ almaq üçün yaxşı gündür. Başqaları sizin təkliflərinizi və paylaşdığınız fikirləri mütləq bəyənəcəklər. Əvvəllər yalnız işgüzar xarakter daşıyan münasibətlər daha az rəsmi, demək olar ki, dostluq xarakteri alacaq. Bu gün müxtəlif insanlarla ünsiyyət qurmağın nə qədər asan olduğunu təəccüblənəcəksiniz. Gözlənilməz xərclər mümkündür. Çox güman ki, kiçik bir məbləğ tələb olunacaq, amma yenə də buna görə üzüləcəksiniz. Bununla belə çox narahat olmamalısınız, çünki naft pul gəlirləri də özünü çox gözlətməyəcək. Gün əla başlayacaq. Səher nə düşünürsünüzsə, yaxın gələcəkdə onu həyata keçirəcəksiniz. Özünüz tək başına hərəkət edə bilərsiniz, amma tanışlar, hətta çox yaxın olmayanlar da şübhəsiz ki, kömək təklif edəcəklər. Bunu rədd etməyin, çünki birgə iş yalnız məhsuldar deyil, həm də xoş olacaq. Axşam saatları da pis olmayacaq. Sevənlər üçün xoş anlar vəd edilir. Yaxşı alışlar edə bilərsiniz. Bu gün xırda şeylərə pul xərcləmək istəməyəcəksiniz, amma həqiqətən vacib və zəruri olan əşyalara da qənaət etməyəcəksiniz. Bu gün maliyyə məsələlərinin həlli üçün mükəmməldir. İntuisiyanız burada kömək edəcək. Bunun sayəsində necə hərəkət edəyəcəyinizi tez başa düşəcəksiniz, hətta kiçik səhvlərə də yol verməyəcəksiniz. Faydalı tanışlıqlar və işgüzar təkliflər olacaq. Son vaxtlar işinizi dəyişmək barədə düşünürsünüzsə, bu gün fürsət yaranıblar. Yaxınlarınızla ünsiyyət sizi sevindirəcək. Onlarla asanlıqla ümumi dil tapa bilərsiniz, müxtəlif məsələləri müzakirə etməkdən həzz alacaqsınız. Ola bilər ki, həyata keçirməyə həvəslə başlayacağınız yeni planlar yaransın. Oğlaq gün asan olmayacaq, amma yenə də kifayət qədər uğurlu və məhsuldar olacaq. Təvaş və çaşqınlıq belədirici ola bilər, diqqətinizi bir işə yönəltmək çətin olacaq. Amma başladığınız işdən əl çəkməmək, uğur qazanmağa çalışmaq vacibdir ulduzlar əzmkarlığınızı qiymətləndirəcək və şüpəsiz ki, məqsədinizə çatmağınıza kömək edəcək. Çox güman ki, gözlənilməz görüşlər, tanış görünən amma tamamilə aydın olmayan vəziyyətlərə yeni baxışla nəzər salmağa kömək edəcək tanışlıqlar yer alacaq. Bəlkə də həyatda nəyi dəyişdirmək istədiyinizi və yeni bir istiqamətdə ilk addımları necə atacağınızı başa düşəcəksiniz. Bu gün başqaları ilə ümumi dil tapmaq sizin üçün xüsusilə asan olacaq. Əvvəllər heç başa düşmədiyiniz insanlarla asanlıqla anlaşa və mübahisə etdiyiniz insanlarla barışa bilərsiniz. Əvvəllər sizi kiçik hesab edən bir insan səhvini etiraf edəcək. Vacib məsələləri müzakirə edə bilərsiniz. Söhbətlər istənilən halda faydalı olacaq. Yaxınlarınızla bağlı yaxşı xəbərlər ola bilər. Problemlərin keçmişdə qaldığını və artıq narahatlıq üçün əsas olmadığını bilməkdən xoşbəxt olacaqsınız. Axşam bir növ ailə məclisi üçün uyğundur. Yeni tanışlıqlar üçün əla gündür. Tezliklə onların rəğbətini qazanacaqsınız. Hətta adətən başqalarına qarşı çox yüksək tələblər qoyanlar da belə yaxşı təəssürat yaradacaqsınız. Bu gün ilk dəfə tanış olduğunuz insanlarla dostluğa başlamaq asan olacaq. Qarşılıqlı simpatiya alovlana bilər. Bu da tezliklə daha ciddi bir hissə çevriləcək. Maliyyə məsələlərini həll etmək, qazanc gətirəcək sövdələşmələr bağlamaq mümkün olacaq. Bəzi oğlaqlar yaxşı alış-veriş edəcəklər. Dolta hər şey plana uyğun getməyəcək. Amma mövcud vəziyyətdən necə faydalanacağınızı tez başa düşəcəksiniz. İmprovizasiyalar uğurlu olacaq. Müxtəlif insanlarla, o cümlədən əvvəllər mübahisə etdiyiniz insanlarla anlaşmaq asan olacaq. Son rəqiblər müttəfiqə çevrilə bilər. Ailədə xoş hadisələr, yaxınlarınızla münasibətlərdə yaxşılığa doğru əhəmiyyətli dəyişikliklər ola bilər. Anlaşmazlıq və mübahisələr üçün heç bir səbəb olmayacaq. Sizə əziz olanları daha yaxşı başa düşəcəksiniz. Sevdiyiniz birinin köhnə arzusunu yerinə yetirmək şansı olacaq. Əvvəllər alınmayan işlərin öhdəsindən asanlıqla gələ bilərsiniz. Doğru qərarlar verəcəksiniz, uzun müddət düşünmək və ya kiminləsə məsləhətləşmək lazım deyil. Təkçə sizin üçün deyil, yaxınlarınız üçün də vacib olan işi başa çatdırmaq mümkün olacaq, nəticə hər kəsi qane edəcək. Hədiyyələr, xoş sürprizlər ehtimal olunur. Gün yeni dostlarla tanış olmaq üçün idealdır. Söhbət üçün mövzular olacaq, ünsiyyət rahat və xoş alınacaq. Qarşılıqlı rəğbət alovlanacaq və ola bilsin ki, bu daha ciddi bir münasibətin başlanğıcı olsun. Vacib məsələlərə diqqət yetirin. Tanış problemləri həll etmək bir yana, tamamilə yeni bir işində öhdəsindən tez gələcəksiniz. Tərəfdaşlar lazımdırsa, onları çətinlik çəkmədən tapacaqsınız. Yenidən qüvvələri birləşdirmək faydalı olacaq. Şanslı təsadüflər mümkündür. Bunun sayəsində sərfəli sövdələşmələr bağlayacaqsınız və ya yeni gəlir mənbəyi tapacaqsınız. Günün ikinci yarısı səyahət üçün əlverişlidir. Dostlarla səyahətə çıxsanız, xüsusilə yaxşı alınacaq. Balıq, tələsməyin. Günün başlanğıcı çətin ki, vacib məsələlər üçün münasib olsun. Bu zaman bəzi xırda anlaşılmazlıqlar, uğursuz təsadüflər, planları qarışdıran hadisələr mümkündür. Narahat olmayın, tezliklə hər şey yaxşı olacaq. Axşam yaxınlaşdıqca başqaları ilə ortaq dil tapmaq asan olacaq. Onların hərəkətlərinin motivləri də aydınlaşacaq. Əvvəllər yaranan bir çox fikir ayrılıqlarını həll etmək olar. Gün ərzində alış-veriş uğurlu olacaq. Narahat gündür. Çətin ki, xoşa gəlməz məqamlardan, bəzi uğursuz anlaşılmazlıqlardan və təsadüflərdən qaça biləsiniz. Ancaq ciddi çətinliklər yaranmayacaq. Sakit qalmaq, təxribatlara boyun əyməmək və tək başına mühüm qərarlar qəbul etmək vacibdir. Başqalarının məsləhətləri çox güman ki, faydasız olacaq. Günün birinci yarısında yeni bir işə qoşulmaq lazımdırsa, ikincidə artıq tanış işlərə qayıdacaq və onların öhdəsindən mükəmməl gələcəksiniz. Heç kimlə mübahisə etməməyə çalışın. Bu gün bu çox da asan olmayacaq, lakin hələ də sizin səlahiyyətinizdə olacaq. Təhqibatlara boyun əyməmək və başqalarına təziq göstərməmək vacibdir. Özünüzü düzgün aparsınız və bu o qədər də çətin olmayacaq. Münasibətlər ləngipisləşməyəcək, həm də yaxşılığa doğru dəyişəcək. Gözlədiyinizdən daha çox işləriniz olacaq. Ancaq planlaşdırılan hər işi hətta daha çoxunu etmək mümkün olacaq. Siz sınanılmış yola getməyə deyil, məqsədə doğru öz yollarınızı axtarmağa üstünlük verəcəksiniz və bu ən etibarlı strategiya olacaq.